İndi bir ayrı məsələ də var ki, deməli Ermənistana Xarici İşlər Naziri, ümumiyyətlə bütün nazirlər gedib gəlirlər Ermənistana. Ermənistanın üzrəsən Dağlıq Qarabağa. Ermənistanın Xarici İşlər Naziri Araivazyan. Bir iki dəfə də gedib ora deyəsən, səhv eləmirəmsə. Fövqəladə Hallar Naziri gedib ora. Ondan sonra baş prokuror gedib Dağlıq Qarabağa. Və bizdən heç kim getmir Dağlıq Qarabağa. Heç kim getmir. Mənim öz ərazimdir. Mən ötən çıxışımda dedim, amma tam açmadım təfərrüatını. Eşitmə görə iki dəfə gediblər artıq bizdən nümayəndə heyəti Dağlıq Qarabağa. Kimlər gedib bunu ciddi cəhdlə saxlayırlar. Erməni saytlarına baxdım. Erməni saytlarında ki, iki dəfə görüş olub. Bilirsiniz, mən bir səhnə gözümü bana gəlir. Həm onu neçə nəfər geyiblər bilmirəm. Hər halda bizim dövlət məmurları olublar. Bunlar gedirlər sərhəddən. Rus qoşunları bunları qarşılayır. Və bunlar keçirlər sərhəddi. Təsəvvür edin, bunlar sərhəddi keçəndə Ermənistanın bayrağını görürlər, Rusiyanın bayrağını görürlər. Nə istər keçirirlər. Bu çox maraqlıdır mənim üçün. Söhbət, sözsüz ki, söhbət olub qapalı yerdə, açıq yerdə söhbət olmayıb. Bunlar bir idarəyə içəri giriblər. Hansı ki, o idarədə Araik Arutunyan bunları gözləyir. Həmən o idarədir, hansı bir qapalı yerdir. Onun da başında yəqin ki, Ermənistan bayrağı asılıb. Dağlıq Qarabağın bayrağı asılıb. Və bizim nümayəndə heyəti bu bayrağın altında keçib içəri giriblər. Onda nə his keçirirlər görəsən bunlar. Mən özgə ölkəyə gəlmişəm, yoxsa öz ölkəmə gəlmişəm. Və nəyə görə bizdən buna qarşı etiraz bildirilmir? Ki, nəyə görə Ermənistanda hər hansı bir nazir gəlir, bizdən heç kim gedə bilmir ora. Biz gedəndə icazə ilə gedirik. Rüstəm Muradovun icazəsi ilə gedirik biz. Axı, mən özgə ölkəyə gedirəm. Bu nə vaxta qədər buna, necədirlər, biz göz yumasıyıq. Bu da davam eləyəsidir belə. Bilirsiniz, mən dedim ki, hər bir yazı yazılanda, hər şey hazırlayanda bunu alimlərdən, elmi baza nəyə görə lazımdır? Elmi baza lazımdır ki, hər şey hazırlasınlar. Bunlar bilsinlər, nə deyinirlər, nə danışırlar. Amma təəssüflər ki, elmi baza yoxdur. Həlbət ola bilməz. Ona görə ki, bir elmin ki başında bu saat Mehdiyev durur. Elmin başında Mehdiyev durursa, belə elmi inkişaf edə bilər. Bu saat Ramiz Mehdiyev, necə deyirlər, akademiyanı eləyib ikinci prezident administrasiyası. Və bizdə alim saat yetişmir. Alimlər yoxdur bu saat.